Salam ay kişiler. Sizi bilmem yersiz çıkacak ki vəziyyətiniz necədir? 8 martda kişinin keyfi soruşar mı? Aydın məsələdir. Çünkü artık bütün dünya məlumdur ki bu kadınlar aləmi biz kişilərə sitəm eləyir. Elədir. Elədir mi? Şalvarımızı alıp geyinmişsiniz. Geyinmişsiniz. Köynəyi geyinib qalıstuk takırsınız. Dillənmirik. Ən məsuliyyətlisi qardaş. Şəpqamızı götürübsünüz. Yine dillənmirik. Maşın sürməsə də öz qaydasında. Hələ bir soruşursunuz da ki, ay qardaş, biz sizə nə eləmişik? Harası? Sabah da gəlib deyəsiniz ki... Ay anam, ay bacım, ay qurban olum, gəlib bir dəfə deyirəm ki, pomadanla yubqanı ver, toya gedirəm. Demişəm. Nə istəyirsiniz bizdən? Deyirlər, qadına diqqət və qayğı lazımdır. Yalan söhbətdə kişi. Xalam oğlu bu diqqətin ucbatından 3 gün reanimasiya da yatıb. Qılsasından da cifti təzəlik tanışmışıq. Bir dəfə əri yanında olub, 3 dəfə də qardaşları. Diqqət, ay diqqət yox, ehtiyatlı olmaq lazımdır bu qadınlarla. Qayğı, qayğı göstərim. Elə o qayğının ucbatından ki, aslan kimi oğlanlarımızı itiririk. Niyə? Görür qadını olan qayğını qardaş, promo cinsini dəyişir. Sonra deyir ki, kişi olun dərd çəkincə, qadın olun qoy dərdimi çəksinlər. Belədir qardaş, bu qadınlar bizə sitəm eləyir. Ey, yox, ona görə deyirəm, ay kişilər, bir balaca ayılmaq lazımdır. İmindir, bu 8 vat münasib, məni yandıran o deyildir, məni yandıran bir sən nədir? 8 uşaq anasına, qəhrəman ana adı verib boğazına ordin asırlar. Səbəbkar qalıb qıraqda. Kişini qabağa çəkib bir 40 kuruşka verən yoxdur ki, al evdə tətək. Həbəli olmaz axı. Oğlan tanıyıram ki, 8 martda, sabah 8 martda, 7 axşamı itkin düşür. Tapanmırıq o uşağı biz. Oğlan var, 7-6 axşamı girir hamama, qaynar vannada çimir, maykayla başını da jirəliyir, çıxır durur balkonda. Qoyuq vurur canına, sətəlcəm yıxılır böyür üstə. Onun düşməyə yeri dolu ki, papamca öyrülən. Aman verin. Xəstəli imkan vermədi, yoxsa aif deyilmi? Amma düzü bu 8 martda mənim kişi kimi etiraflarım da olacaq. Ümumiyyə bu dünya qadınlarına üzümü tutub danışacağım. Ki gəlin bizim bax bu qadınlarımızdan öyrənin. Nə öyrənin? Varmı sizdə elə bir qadın ki, yarım kilo kartofla həftədə stola perv iftaro təqdim eləsin. Axşam da suyunu sağ kompot adı ilə içsin ki, Allah, bu da kompot. Ola bilməz. Varmı sizdə elə bir qadın ki, küçəyə çıxanda bütün divizyon ədi yansın? Və şansın 07 girsin bir-birinə, qardaşlar düşünürsün, bu nəyə gördün ha? Maşını alıb böyürüsün. Varmı sizdə elə bir qadın ki, kəbinli talaqlı əri evdə otura-otura şəhərə gəzməyə itlə çıxsın? Yoxdur, tapanmazsınız. Varmı sizdə elə bir qadın ki, hesab demirəm, bazardan çıxanda hər əlində bir sunka, belində bir meşo, başında bir ləyən, içində də 15 kilo soğan, uzaqdan baxanda elə bilirsən qaz 53 gəlir. Tapa bilməzsiniz. Varmı sizdə, bir dəqiq bağışlayın, üzr istəyirəm. Saçınızı qıxtıranda, ay xaricinski qadınlar, nə var isiniz? 40 dollar gəlib saçınıza pul versin. Gəl sənə atverka ilə saç burmaq öyrədək, ya. Atverka ilə. Sifətdə yarım kilo pudranı necə yerləşdirməyin sirrlərini öyrədək, ya. Yarım kilo 30 santimetr parçadan həm yufqa, həm kofta tikək, ya. Gəlin öyrədək də sizə. Vallah mən nəyə inanmasam, bu qadınlarda doğrudan da ilahi qüvvənin olduğuna əminəm. Allah təala sizlərdən həmişə təravətli bu gözəlliyini və ilahi qüvvəsini əks eləməsin. Analar, bacılar, bayramınız mübarək.